Ermənistan və Rusiya hərbçiləri Ermənistanın hava təhlükəsizliyini qorumaq məqsədi ilə birgə təlimlər həyata keçirib. Bu barədə Sputnik Armeniya məlumat verib. Ermənistan ordusunun Cənub hərbi dairəsindən bildirilib ki, Rusiyanın aviasiya bazasının pilotları və hərbi bazasının hava hücumundan müdafiə qüvvələrinin zenit bölmələri erməni hərbçilərlə şərti hədəflərin zərərsizləşdirilməsini həyata keçiriblər. Məlumata görə, təlim zamanı hava sərhədlərinin qorunmasına xüsusi diqqət yetirilib.